Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bağlanmış Əlider televiziyasının rəhbəri Ədalət Əliyevin həyat yoldaşı Nailə Əliyeva ilə birgə Novruz bayramı öncəsi Taylanda tətilə yollanıblar. Günün xəbərləri Publika Aza istinadən xəbər verir ki, Phuket adasında istirahət edən cütlük qızmar havada istirahət zamanı çəkilən foto və videolarını sosial şəbəkə hesabında izləyiciləri ilə bölüşüb. Ən Əliyeva ölkənin simvollarından sayılan əhliləşdirilmiş nəhəng fillərlə şəkillər çəkdirib. Bundan əlavə məşhur cütlük yaxta gəzintisi zamanı romantik anlarını lentə alıblar. Sözü gedən foto və videolarını isə onlar sosial şəbəkə hesabında izləyiciləri ilə bölüşüblər. Nailə həmin paylaşımına əsl kişi qadınının zəif olmasına icazə verir. Azad. Yalnız o zaman özünü etibarlı əllərdə hiss edər əşərhini yazıb. Qeyd edək ki, Ədalət ilə Nailə Əliyevlərin iki oğlan və bir qız övladı var.